Azərbaycan Milli Bankının idarə heyəti uçot dərəcəsinin sabit saxlanılması haqda qərar qəbul edib. Bu barədə faiz dəhlizinin parametrlərinə dair onlayn mətbuat konferansında çıxış edərkən Mərkəzi Bankın sədri Elman Rüstəmov deyib. Beləliklə, uçot dərəcəsi 6,25%-də, faiz dəhlizinin aşağı həddi 5,75%, yuxarı həddi isə 6,75% səviyyəsində qaldı. Risk balansında inflyasiyanı hədəfdən kənarlaşdıra biləcək başlıca dəyişikliklər baş verməmişdir. Valuta bazarında sabitlik və milli valutanın məzənnəsinin sabitliyi davamlı xarakter almış və xərc amillərinin təsirlərini balanslaşdırır. Bərpa prosesində olan məcmu tələbin təklifi üstələməklə inflyasiya təzyiq yaradacağı gözlənilmir. Son aylarda inflyasiya gözləntilərində dəyişikliklər baş versə də, yenilənmiş proqnozlar ilin sonuna inflyasiyanın hədəf daxilində qalacağını göstərir. Apreldə yenilənmiş proqnozlara görə 2021-ci ilin sonuna illik inflyasiya hədəf diapazonunda formalaşacaqdır. Xatırladaq ki, faiz dəhlizinin parametrlərinə dair növbəti qərarlar 18 iyun, 30 iyul, 17 sentyabr, 29 oktyabr, 17 dekabr tarixlərində nəzərdə tutulub.